Salam dostlar, mənim adım Səməd Ağayevdir. Bugün mən sizə təxmin və zaur filmi haqqında danışacağım. Beləliklə, başladı. Təxmin və zaur dedikdə ilk olaraq ağla nə gəlir? Ürəyin necə istəyirsə elə də fikirləş. Amma bil, kişi məlakəni fahişəyə çevirən deyil. Kişi fahişəni məlakəyə çevirəndir. Hə, mən bunu bacarmadım. Təxmin və zaur tamamilə başqa cür bir filmdir. Bu film sırf komediyadır. Bu filmdə tənha qadınları aldadaraq dəldozluqla məşğul olan bir cavanın həyatından bəhs edir. Belə olur ki, bu cavanın həyatında bir mələk peyda olur və ona 7 gün ərzində öləcəyini deyir. Əbə, niyə ağlamırsınız? Axı, biz qanmırıq, sən nə danışırsan? Lakin bu məsələnin bir çıxış yolu var. Çıxış yolu isə 7 gün ərzində bir qız tapıb evlənməkdir. Maraqlıdır ki, bir çox evli insanlar var ki, evli olmamaqdan ötürü nəyə desəz razı olarlar. Bırak, eto koşmar. Beləcə filmin baş qəhrəmanı ölməməkdən ötürü özünə həyat yoldaşı axtarmağa başlayır və bu proseslərin üzərində də gülməli hadisələr baş verir. İlk olaraq onu qeyd edim ki, film başlayandan onun rəngarəng çalarları göz oxşayırdı. Filmdə mələk obrazını canlandıran Elcan Rəsulovun çıxmaq çalaraq yoxa çıxması və yerində mələk lələklərinin qalması çox gözəl görünürdü. Baxmayaraq ki, bu qrafika idi. Bu filmdə rol alan radio və TV aparıcısı həmçinin aktrisa kimi yadımızda qalan Mətanət xanım ehtirasdan yanan bir qadın obrazını da möhtəşəm ifa edirdi. Elcan Rəsulov çox şirin və mehriban bir mələk obrazı. Həmişəki kimi əsl öz rolunu oynardı. Kəmalə Piriyevaya gəldikdə isə boksör bir xanım obrazını canlandırmaqla baxmayaraq çox incə görünürdü. Fərda Aminə gəldikdə isə son dövrlərdə Fərdanın iştirakı ilə izlədiyim filmlərdən ən çox bəyəndiyim Təxmin və Zaur filmi oldu. Zemfira Abdülsəmədova bu filmdə aktrisa Kəmalə Piriyevanın anası obrazını canlandırırdı. Zemfira xanım, siz istənilən rolda möhtəşəmsiniz. Mən sizin rolunuzu bəyəndim. Necə ki, Xənnas filmində bəyənmişdim, Pərdə filmində bəyənmişdim. Qısacası, Zemfir Abdülsəmədovanı hansı filmdə, hansı obrazda görürəmsə, bir daha şahid oluram ki, bu aktrisa öz obrazının öhdəsindən çox məharətlə gəlir. Hal olsun sizə, Zemfira xanım. Filmdə ən çox bəyəndiyim, məni ən çox cəzb edən və sevindirən filmdə olan rənglərin kontrastı idi. Həm aktyorların geyimində, həm çəkiliş meydançasında olan, xüsusilə isti rənglər, bu işlərə nəzarət edən insanlarla mən filmin premyerasında qısa bir müsahibə etdim. Təklif edirəm ki, bu müsahibəni birlikdə izləyək və bu işlə birbaşa məşğul olan insanları siz də tanıyasınız. Deməli dostlar, Təxmin və Zaur filminin premyerasındayıq. Filmi izlədik nəhayət ki. Mənim yanımda duran şəxslər də indi özlərini təqdim edəcəklər. Bu filmdə olan rənglərə cavab verdilər. Artıq 3 nəfəri. İstirək zamanı sağlığa tabubayı. Biraz uzadan danışın. Filmi biz xüsusi stilistika ilə qurmuşuq. Yəni, əsas qəlbimizdə daha çox istifadə olunur. Yəni, bizdə çox filmlərdə bu istifadə olunurdu. Rənglərlə, əsasən 3 rəng tonu seçilib. Əsas rənglər sarı, göy, qırmızı və bütün məkanlar və bütün geyimlər bu tonlara əsaslanır. Yəni, bütün diqqətlə fikir verirsiniz, bütün kadrlarda bu 3 dənə rəng bir-birinə tandem tərk edir. Bəzi kadrlarda fonla öz uyğunlaşdırılıb personajlar. Yəni, hamısı düşünmüşdür və qabaqca eskizlər olmuşdur. Yəni, hər məkan üçün müəyyən hazırlıq dövrü gedib. Yəni, ən xırda filmdə bir 2 saniyə... Yəni, bütün saniye... məlumatı siz verməyin. 2 saniyə bizim də danışsınlar o barədə. Siz? Sonra? Mən Bəhramova Aynur Gamer hesabıyam. Düzü, təbuhi düz deyir də, onunla çox məsləhətləşmişik. Amma hərənin öz fikri olduğuna görə sporlarımız da çox düşdü. Çünki rəssamın sağ olsun rəngarəng otağı elədiyinə görə mənə də qalmamışdı rəng. Özüm çox rəngarəng xoşlayıram. Ona görə də çalışdım ki, uyğun gəlsin rənglər. Amma biraz rəssamımızın sözünə çıxdım da. Hətta bir kadrda mən fikir verdim. Fərdanın əynində Rüşnovlu rənddə bir futbolka var idi. Bəli, amma pencəkdə də onun kantları vardı. Ona qədər diqqət eləmişdi. Ona çox mütləq, dolğun görünürdü. O hamısı düşünülüb də. Bəli, buyurun, siz də özü açıqızı deyin. Mən də deməli bunu deyim, mən filmdə əsasən daha Murad Lacədi deməli. Bu arada Bayram Axşamı filmində də ilk dəfə cazibində mən filmdə olan rəngləri bəyənmişdim. Yəni, geyim seçimi ilə bağlı rəngləri çox bəyənmişdim. Buyurun. Daram, deməli, əsas mənim bir şeydir filmdə. Butafor işləri idi, hansı ki bunlar xüsusi fikirləşdirilmişdi həm aktyorların, aktrisaların rahat oynamaları üçün, həm də ümumi hava-havaya, rəngarəliyə və həqiqətə oxşamağı üçün. Eyni zamanda orada bir çox kadrlar var ki, film boyu siz ona
onları doğru sandınız, ama heç də həqiqət deyildi onlar. Onun üçün əvvəlində o göstərilən Qobustanda olan nişanlar idi mi bu, yoxsa? Onlar rəssamın təxəyyülləri idi. Lakin grafik rəsim. Grafik idi. Ona mən fikir verdim, sadəcə çox dəqiqləşdirmək lazım idi onu. İndi siz dediniz, həmin oldum ki, yəni filmin əvvəlində görəcəyiz Qobustan nişanları ki var, o grafikdir, bəri başdan bilir. Film bir komanda işidir, amma komanda bütün üzvləri öz işini layiqincə yerinə yetirəndə və yaxşı biləndə çox gözəl bir iş ərsəyə gəlir. Bu komandanın üzvlərindən biri də Cabirdir, bizdən arxada dayanıb. Bəli. Onu vurğulamaq istəyirik komanda işi olaraq. Orxan qardaşımızın səs effektlərini, post-production-ı Seymur çox gözəl işləyib. Siz bunu Fərda Kəmalə Piriyevanı həyətdən içili halda çağırdığı vaxtda da diqqət yetirsəz, görəcəksiniz ki, səs kinoteatrda oturanda sağ tərəfdən gələcək. Yəni, bütün zaldan yox, sağ tərəfdən. Bunu Azərbaycanda mən yalnız Seymurda görmüşəm, belə profesional işləyir səsləri. Yəni, yağış səsini və yaxud da addım səsini Seymur çox gözəl işləyir. Hal olsun Seymur. Təəssüf ki, filmin premyerasında Kəmalə Piriyevə iştirak etmirdi. Filmin yaradıcı heyəti qeyd etdi ki, üzürlü səbəblərdən Kəmalə xanım filmin premyerasında iştirak etmir. Amma biz Kəmalə xanımı da orada görsəydik, mən istərdim ki, onunla da film haqqında qısa bir müsahibə hazırlayım. Təəssüf, yəqin ki, gələn dəfələrdə mən Kəmalə xanımla hökmən qısa da olsa bir müsahibə edəcəm. Bu filmdə çox bəyəndiyim xüsusi bir məqam vardı ki, Mələk obrazını canlandıran Elcan Rəsulov içkili halda oxumağa başlayır. Bu kadrlar çox gülməli və maraqlı alınmışdı. Düşünürəm ki, bu film qısa və lakonik idi və gözəl olan hər şey kimi çox tez bitdi. Ümumiyyətlə, mən Təhmin və Zaur filmi haqqında hər hansısa bir mənfi fikri səsləndirmək niyyətində deyiləm. Nəyə görə? Çünki filmi əvvəldən sona qədər izlədim, ondan pozitiv enerji aldım. Filmin operatoru Rəşad Qarayevdir, onun da işi çox gözəldir. Təhmin və Zaur filminin rejissoru isə komersiya filmləri arasında rekorda sahib olan Xoxan filminin prodüseri, həmsinin Naxox filminin rejissoru Zaur Mirzəzadə idi. Məncə bu oğlanın simasını yadda saxlamağa dəyər. Əgər ailənizlə birlikdə sizi pozitiv notlara köçləyəcək komediya janrında film axtarırsınızsa, Təhmin və Zaur filmini izləməyi sizə məsləhət görürəm. Bu filmə verəcəyim qiymətə gəlincə isə, mən bu filmi 10 ulduzdan 8 ulduza layiq görürəm. Təhmin və Zaur filminin yaradıcı heyətindən Cabir üçün xüsusi bir qeyd etmək istəyirəm. Cabir, mən Biner deyiləm. Bu sözü əskiliklə hesab etmirəm. Sadəcə olaraq hər şeyin öz adı ilə çağırılmasının tərəfdarıyam. Mən kinoteatrlarımızda yayımlanan filmləri izləyən, bundan sonra öz fikirlərini video blog şəklində paylaşan video bloggerim. Qısacası desək, vlogger. Sonda bir elanı da nəzərinizə çatdırım. Noyabr ayının 14-ü Flame Towers IMAX salonunda rejissor Emil Quliyevin 2-ci pərdə filminin yayımı olacaq. Əgər siz də bu filmin yaradıcı heyəti ilə birgə filmi izləyən ilk 50 nəfərdən biri olmaq istəyirsinizsə, o zaman onlayn və yaxud da birbaşa kassalar vasitəsilə filmin ilk baxışına bilet almağa tələsin. Əgər YouTube kanalıma yüklədiyim videolardan ilk növbədə siz xəbərdar olmaq istəyirsinizsə, o zaman kanalıma abunə olun. Abunə olduqdan sonra kiçik zınqrov nişanına da klik etməyi unutmayın. Siz məni Facebook və Instagramdan da izləyə bilərsiniz. Özünüzə yaxşı baxın dostlar. Hələlik.